Rusiyanın təxminən 11.000 hərbçini Konstantinovka, Druzhkovka taktiki istiqamətində cəmləşdirdiyi və həmin sektorda irəliləmək cəhdlərini davam etdirdiyi bildirilir. Bu barədə Müharibənin Öyrənilməsi İnstitutu məlumat yayıb. Analitiklərin sözlərinə görə Rusiya qüvvələri son vaxtlar Slavyansk yaxınlığında cüzi irəliləyiş əldə ediblər. İyunun 17-nə aid geolokasiya edilmiş görüntülər Ukrayna hərbçilərinin Siversk liman avtomobil yolunda 2 Rusiya hərbi texnikasına hücum etdiyini göstərir. Hücum 16 iyununda Rusiya qüvvələrinin həyata keçirdiyi birgə motoatıcı və mexanikləşdirilmiş hücum zamanı baş verib. Rusiyalı hərbi bloger Rus qüvvələrinin limanın cənubunda irəlilədiyini iddia edib. Eyni zamanda Rusiyanın qərb qoşun qruplaşması ilə əlaqəli digər mənbə limanın şimalında yerləşən Drobışevi yaxınlığında Ukrayna əks hücumunun həyata keçirildiyini bildirib. Rusiya Müdafiə Nazirliyi Slavyansk istiqamətində güya əldə olunan uğurlar barədə yanlış məlumatlar yaymağı davam etdirir. Nazirlik daha əvvəl Konstantinovka ilə bağlı da oxşar gündəlik hesabatlar dərc etmişdi. İddialarını dəstəkləmək üçün Rusiya qüvvələrinin süni intellekt vasitəsilə hazırlanmış döyüş meydanı görüntülərindən istifadə etdiyi bildirilir. Konstantinovka, Druzhkovka taktiki istiqamətində sızma cəhdləri davam edir. Belə cəhdlərdən biri zamanı Rusiya qüvvələri Konstantinovkanın mərkəzi hissəsində bayraq qaldırıblar. Ukrayna briqadalarından birinin sözçüsü 17 iyununda bildirib ki, Rusiya qüvvələri şəhər yaxınlığında çoxsaylı kiçik hücum qrupları ilə hücumlar həyata keçirmək üçün qüvvə toplayır. 19-cu Ordu Korpusunun komandanı 18 iyununda bildirib ki, çox vaxt çox kiçik qruplarla hərəkət edən Rusiya hərbçiləri Konstantinovkanın müxtəlif hissələrinə sızmağa nail olsalar da, şəhərin heç bir hissəsinə tam nəzarət etmirlər və onun cinahları boyunca irəliləməyə çalışırlar. 19-cu Ordu Korpusunun zabiti əlavə edib ki, hazırda təxminən 123-125 Rusiya hərbçisi birbaşa Konstantinovka şəhərinin daxilindədir. Əsas hücumlar qərb, şərq və şimal-şərq istiqamətlərindən həyata keçirilir. Onun sözlərinə görə Rusiya qüvvələrinin böyük hissəsi hələ də şəhərə yaxınlaşma istiqamətlərində yerləşir və Ukrayna hərbçiləri onların irəliləyişi zamanı ciddi itkilər verir. Cəbhə xətti və arxa təminat bölmələri də daxil olmaqla Konstantinovka, Druzhkovka taktiki istiqamətindəki ümumi qüvvə qruplaşmasının sayı təxminən 11.000 nəfər qiymətləndirilir. Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Aleksandr Sirski bildirib ki, Rusiya qüvvələri Donetsk vilayətində Konstantinovka istiqamətində irəliləməyə çalışır. Lakin Ukrayna Müdafiə Qüvvələri düşmənin planlarından xəbərdardır və buna uyğun tədbirlər görür. Baş komandan həmçinin briqada komandirlərinin və sərhəd mühafizə bölməsinin nümayəndələrinin cari vəziyyət, düşmənin fəaliyyəti və bölmələrin təminat vəziyyəti ilə bağlı məruzələrini dinləyib. Onun xüsusi diqqəti Konstantinovka istiqamətindəki vəziyyətə yönəlib. O, şəhər ərazisindəki əməliyyat vəziyyəti barədə 19-cu Ordu Korpusunun komandanı, briqada generalı Aleksandr Bakulin tərəfindən təqdim olunan məruzəni qəbul edib. Tərəflər birlikdə düşmənin fəaliyyətini, niyyətlərini və vəziyyətin mümkün inkişaf ssenarilərini təhlil ediblər. Sırskinin sözlərinə görə, Rusiya işğalçı qüvvələri canlı qüvvə üstünlüyündən istifadə edərək və itkilərə məhəl qoymayaraq daimi təzyiq göstərməyə davam edir. Düşmən müdafiədə zəif nöqtələr tapmaq məqsədilə kiçik hücum qrupları ilə irəliləməyə çalışır. Baş komandan bildirib, biz bu niyyətləri vaxtında aşkar edir, fəal müdafiə tədbirləri həyata keçirir və düşmənə ciddi itkilər verdiririk.